Sabahınız bir daha xeyir olsun. Bizə yenicə qoşulan izləyicilərimiz qeyd edək ki, Bakıda artıq saat 11:20 dəqiqə və Space Səhərin növbəti qonaqlarını sizə təqdim etmək üçün hazırlaşırıq. Əlimizdə gördüyünüz bu möhtəşəm tərtibatlı 44 gün Qarabağda adlı kitabın məhz ərsəyə gətirən dostlarımız bugün bizimlədir. Bəli, həm də uşaqlar üçün hekayələr kitabıdır. Bu çox maraqlıdır. Mən vərəqləyərkən artıq belə daldım. Hekayələri oxuya oxuya, o rəsimləri izləyə izləyə. Çünki uşaq vaxtından çox sevirdim mən rəsimli hekayələr kitabını. Və düşünürəm ki, bu artıq müasir dövr üçün, bizim övladlarımız üçün məhz oxunulacaq, ibrət götürüləcək ən gözəl kitablardan biri olaraq yaddaşlara qazınacaq. Bizim studiyamızda qonaqlarımız var, siz artıq onları görürsünüz. İstərdim ki, elə onları təqdim edin və elə bu kitabın yaranması haqqında söhbətimizi başlayaq. Ting Nəşriyyat Evinin Rəhbəri Yazıçılar Birliyinin yazışı Çinarə Köçərli, xoş gördü və Ting Nəşriyyat Evinin PR menedjeri, aparıcı Elcan Məmmədli. Sabahınız xeyir olsun. Çox maraqlı bir ideyayla bugün studiyamızdasınız, tamaşaçıların qarşısındasınız. 44 gün Qarabağda adlanır. Məhz bu ikinci Qarabağ müharibəsini belə deyə, özündə əks etdirən yəqin ki, hekayələr əks olunub burada. Çinarə xanım, başlayaq elə sizdən, çünki müəllif sizsiniz, siz yazmışsınız bu hekayələri. Nə vaxtdan başladınız bunları yazmağa və necə oldu ki, bu qərara gəldiniz? Əvvəla təşəkkür edirəm dəvətiniz üçün. Bu, təbii ki, mənə elə gəlir ki, bütün yaradıcı insanlar bu döyüş başlayan kimi ağıllarında bir şeylər var idi, şairlər olsun, yazıçılar olsun. Demək olar ki, həmin an, hansı ki bu hadisələr başladı, mənim ağlımda artıq müəyyən bir hekayələr qurulurdu. Öncə öz evimdə övladlarıma başlayırdım nələrsə danışmağa və izah eləməyə. Sonra artıq düşündüm ki, bu döyüş ərəfəsində artıq kiçik hekayələr yazım. Amma inanın ki, döyüşün gedişatı və baş verənlər hekayələrin strukturunu dəyişməyinə səbəb oldu. Sonucda tamam ayrı bir hekayələr ortaya çıxdı. Çinarə xanım, ən son səhifəni mən istəyirəm göstərim. Bu mənim diqqətimi xüsusilə çəkdi. Çox marifləndirici, çox həssas bir məqamdır. Qeyd etmək istəyirəm ki, deməli, hərbi paqonların biz şəkillərini görürük. Quru qoşunlarına aid hərbi paqonlar. Növbəti səhifədə hərbi dəniz qüvvələrinə aid və hərbi hava qüvvələrinə aid. Məncə, hər bir valideyn övladına, Elcan bəy, bu kitabı almalıdır. Çünki öyrənəcəyi çox şey var. Təkcə, yəni, hekayələr deyil, eyni zamanda göz yaddaşı da çox məqamları uşaqlar üçün açır. Və elə sualımı sizə ünvanlayım. Bu kitabla bağlı, misal, hansı dəstəyi almışsınız, hansı neynəmək planındasınız? Mən də Çinarə xanım kimi öz təşəkkürümü, minnətdarlığımı bildirirəm Space telekanalına, onun rəhbərliyinə. Əslində, bu məkan mənim üçün çox doğmadır. Çünki mən də Space-çiyəm, keçmişdə olsa. Siz əvvəl burada... Bəli, bəli, həmkarlarımı salamlayıram və hər səhəri tamaşaçılar üçün də maraqlı olar. Səhər inersiya ilə aşağı studiyaya getmişdik. Səhvənin qabaqçı orada çəkmişlərimiz vardı. Çox sağ olun dəstəyinizə görə. Öncə istərdim ki, Azərbaycanımızın ərazi bütövlüyü uğrunda canından keçmiş bütün fədailərimizi, şəhid bacı qardaşlarımızın əziz xatirəsini yad edək, Allahdan onlara rəhmət diləyək, qazilərimizə can sağlığı və həqiqətən də onlar öz etdiklərini etdilər, nə bacardılar, son etdilər. Həyatda ən şirin neyməti olan can sağlığından belə keçdilər. Növbə indi ədəbiyyatındır, yazarlarındır, şairlərindir, rejissorlarındır. Ədəbiyyatçılarındır, icra sənət xadimlərindir. Hansı ki, o adamlar onları ölməyə qoymur. Bəli, bəli. Məhz elə bu məqamda bu kitabın ərsəyə yetməsi mənə elə gəlir ki, çox böyük və müstəsna bir rolu var. Və ələ xüsus da ona görə ki, bu uşaqlar üçün nəzərdə tutulub. Və diqqətinizə çatdırım, tamaşaçıların da diqqətinə çatdırmaq istəyirəm ki, bu Azərbaycanda yazılan Qarabağ zəfərimizi özündə əks etdirən ilk kitabdır, ilk müəllif kitabıdır. Və bu birinci cilddir. Bu kitaba 16 hekayə daxildir, real hadisələr əsasında yazılmış. Və bundan sonra ikinci, üçüncü cildimiz də inşallah olacaq. Mən sadəcə Ting Nəşriyyatının PR menedjeri həm də olaraq şəxsi bir təşəbbüsümlə çıxış etdim ki, həm sosial mediada, həm digər media vasitələrində bu kitabın PR-ını tanıtımını edək. Çünki bu da bizim üzərimizə düşən bir vasitədir. Bu da bizim borcumuzdur. Təbii. Və diqqət yetirdinizsə, kitabın içərisində ən maraqlı detallardan biri də bizim uşaqlarımıza hərbi texnikalarımızı,
hərbi rütbələri anlatacaq ilk hərbi belə deyərdim ki, tədris vəsaiti kimidir bu eyni zamanda. Bəli, bəli, bəli. Hətta mən təklif edirəm ki, yəni öz fikrimi deyirəm, bu məktəblərdə hərbi dərsləri keçirilir. Mənim ürəyimdən keçənləri dediniz. Yəqin ki Çinarə xanım da mənim razılaşar. Yəni PR menecer olduğumdan yəqin ki Çinarə xanım öz sözlərini kitaba yazıb, amma PR tərəfini daha çox mən danışıram. Ona görə üzr istəyirəm sizdən. Yəni həqiqətən də bizim ürəyimizdə olan bir istəyirdi ki bu kitab daha yaxşı olardı ki, məktəblərdə bizim ana dilimiz kimi, bir dəsili kimi onun yanında olsun. Çünki bu bizim zəfər tariximizdir. Və hətta mən deyərdim ki, ilk tarix adını da qoymaq olar buna. Və o səbəbdən bu kitabın önəmi çox böyükdür. Gələcək planlarımızla bağlı da tamaşaçılarımıza məlumat vermək istəyirəm. Yəni biz təkcə Can Azərbaycanımızla məhdudlaşmaq istəmirik. İnkişaf etmək istəyirik. Biz bu kitabın tanıtımını bütün dünyada keçirmək istəyirik. Rus dilində nəşrinin olmasını istəyirik, türk dilində olmasını istəyirik. Ondan sonra ingilis dilində olmasını istəyirik və indi bizim imkanlarımız bu kitabın nəşri ilə bağlı bir qədər məhduddur. Çünki biz tək bizim köməyə, dəstəyə də eyni zamanda ehtiyacımız var. Dediyimiz o daha geniş planları həyata keçirmək üçün ümid edirəm ki, bu sahədə bizə dəstək olacaqlar. Bəli. Çinarə xanım, ümumiyyətlə bu hekayələr yazdığınız hansı yaş aralığında olan uşaqları əhatə edir? Yəni hansı yaş aralığında olan uşaqlar artıq bunu oxuyarkən onlar buradan məlumatlana biləcəklər, öyrənə biləcəklər, oxuya biləcəklər. Əslində, çox incə bir məqama toxundunuz. Mən artıq 12-13 ildir ki, uşaqlar üçün kitablar yazıram və demək olar, bütün kitablarımda uşaqların yaş həddini orada qeyd edirəm ki, məsələn, neçə yaşdan yuxarılar üçün. Amma yeganə kitabımdır ki, burada mən onu yazmamışam. Və bununla bağlı bəzi iradlar da oldu, yəni daima oxucularım tərəfindən ki, kitabda nə üçün bu yazılmıyor və hətta kitabın içərisində elə təsvirlər var ki, bəzi oxucularım irad tutdu ki, o təsvirləri uşaqlar qavramaya bilər, şəhidlərlə və s. bağlı. Amma bu kitabın içərisindəki hikayələr nəzərə alsaq ki, real hadisələrdir. Kitabda olan bütün uşaqların təsvirləri həqiqətən də şəhid və qazilərin övladlarının olduğu kimi təsvirləridir və başlarına gələn hadisələr də olduğu hadisələrdir. Məlif onların özləridir. Bəli, eyni zamanda da şəhidlərimizin belə təsvirlərini olduğu kimi vermişəm və hadisələri olduğu kimi vermişəm və onların içərisində yəni göz yaşı içində yazdığım hekayələr var. Elə onu soruşacaq edim, siz həssaslaşırsınız, mənim maraqlıdır ki. Əslində, həmişə bu kitabla bağlı danışıqda əvvəlcə belə əhval-ruhiyyədə gəlirəm, amma heç vaxt axıra kimi belə gedə bilmirəm. Çünki o xatirələr yadıma düşür. Hətta yazarkən dəfələrlə bunun redaktiyası prosesində öz övladlarım göz yaşımı silirdi, özümdən ixtiyarsız. Çünki real olan hadisə tam başqa bir şeydir. Mənbəni hardan götürürdünüz? Bir deyəcəm onları və oradakı uşaqların eləsi var ki, 4 yaşlıdır və 5 yaşlıdır. Ona görə mən oxucularıma deyirəm ki, orada mənim elə qəhrəmanım var, onların elə bir yaşantıları var ki, onlar yaş həddi. Onların başına gələn bu hadisələrdən dolayı yaş həddinə heç kim nəzərə almayıb. Mən istəyirəm ki, 5 yaşında uşaqda hekayəni oxuyanda 5 yaşlı şəhid balasını başa düşsün. 4 yaşında da bu haqda. Ona görə mən yaş həddi qoymamışam bu sizin suala cavab olaraq. Mənbələri hardan götürürdüm? Əvvəlcə öz yaxın çevrəmdən başladım, ilk cildi yazanda və doğrudan nə gizlədim? Biraz da qəribə bir qorxum var idi ki, görəsən mən ümumiyyətlə məlumat toplaya biləcəmmi? Halbuki indi digər cildlər üçün özləri müraciət edirlər, təhəssüf istəyirlər. Amma nəzərə alsaq, burada ancaq şəhid uşaqları və şəhid hekayələri deyil, qazilərimiz, dönüb gələnlərin də hekayələri var. Yəni, bu qürur verici də həm də. Və onları əvvəlcə biraz narahatım və yaxın çevrəmdən başladım. Deyək ki, yaxında olan uşaqlardan, hansı ki qazi və şəhidlər. Onların bəziləri ilə heç üz-üzə görüşməmişəm telefon bağlantısına, çünki həmin müddətdə onların həyəcanları var idi, yəni görüşmək anası ilə. Heç səslə suallarımı verirdim müəyyən bir. Onlar da onun ətrafında cavablar verirdi və mən də o hekayəni qururdum. Yəni, burada əsla və əsla hansısa bir standart bir hekayə deyil. Bunu mən öz dilimlə uşaqlara çatdırmışam. Yəni, hekayə dilindədir. Və bizim gördüyümüz doğrudan da çox kitab gəlir, çox kitab görürük, amma doğrudan da mən çox istəyərəm ki, valideynlər o necə bizə uşaqlıqda nağıl kitablarını oxuyurdular. Bunu alıb, bu nağıl deyil, reallıqdır. Amma uşaqların anlayacağı dillə onlara danışmaq, izah etmək olar. Hər kəsin evində uşaq kitabxanasında olmalı olduğu bir kitabdır. Və mən bu kitabın davamını doğrudan da sizdən rica edirəm ki, inşallah işləriniz yaxşı geçsin. Elə biz də o motivasiya üçün istəyirik ki, belə dəstəklər olsun. Bəli, ümid edirik ki,
bizə dəstək olanlar olacaq. Bu Nəcib və bu bizim bir borcumuzdur, üzərimizə düşən bir haqdır ki, bax Qarabağda yaşanan bu zəfər tariximizi uşaqların başa düşəcəyi bir dildə onlara çatdıraq. Çünki hər şey necə deyirlər, bax o uşaqlıq dönəmindən başlayır. Hər şey o göz yaddaşı. Bizim yeni nəsil bəli artıq bilməlidir ki, onlar qəhrəman bir nəslin davamçılarıdır. Onların ataları, babaları, əmiləri yaxınları necə bir qəhrəmanlığı yolu keçə bilər. Eynən. İlcan bəylə... Və düşünürəm ki, bu kitabları ilə bizə hədiyə eləyəcəksiniz. Biz mən çünki çox böyük maraqla oxuyacam. Hələ uşaq deyiləm, dizdə artı böyümüşəm, amma çox böyük maraqla bunu oxuyacam. Göz yaşı içində oxuyacağınıza da əminəm. Əlbəttə ki, uşaqlar var bizimdə. Eleanor Buchwild deyir ki, uşaq valideynin dizi üstündə oturanda, kitabı oxuyanda artıq oxucuya çevrilir. Bəli. Mən qismət arzu eləyirəm ki, bax elə də olsun, bizim valideynlərimiz elə öz dizilərinin üzərində oxusunlar. Çinara xanım, bax burada bu kitabdan əlavə bir sıra siz kitablar gətirmişsiniz və elə biz sizlə görüşəndə də bildirdiniz, bax bu kitab mənim diqqətimi çəkmişdi, Maria Işıltısı və siz dediniz ki, bu kitabın xüsusi bir özəlliyi var. O özəlliyi haqqında da məlumat verə bilərsiniz? Bu, terapevtik bir nağıldır. Yəni, psixologlarla məsləhətli şəkildə bunu eləmişik. Bu, həyəcan həşəratlarla bağlı olan, fobiyası olan uşaqlar və yaxud da böyük insanlar olur ki, həşəratlardan müəyyən vaxtdan sonra yenə də çəkinirlər, çimsinirlər və s. Yəni, bu qəhrəmanı da elə öz övladımdır. Çünki onun belə bir qorxusu var idi və onun timsalında bu bir sujet xətti üzrə gedir. Amma nəticədə bir 18 həşəratı öyrənmiş olur uşaq. Və onların da haqqında olan yaşayışı, onların bütün hadisələr, real elmi hadisələrdir. Sonda tapmacaları var. Yaxında cizgi filmi nümayiş olmalı. Çox gözəldir və tərtibatlarınız ümumiyyətlə çox gözəldir, canlıdır. Adam istəyir ki, kitabın içinə girsin. Çox gözəldir. Yəni, bu kitabı oxuyan uşaq artıq həşəratlar qarşı. Yəni, mən bir dənə o məqamı deyim. Adı da niyə Maria Işıltısıdır? Yəni, sonda biz elmə gətirib dayandırırıq məsələni və başa salırıq ki, elm bir işıqdır və insan öyrəndikcə başa düşür ki, heç bir şeydən qorxuları yoxdur. Əslində, həşəratlar bizdən qorxurlar, həşəratlar bizdən çəkir. Maria axırda onu başa düşür. Hörmətli bizi izləyən valideynlər, valideyn namizədləri, artıq narahat olmayın ki, uşaqlar üçün Azərbaycanda uşaq kitabları yoxdur, uşaq ədəbiyyatı yoxdur. Valla var, sadəcə axtarmaq və doğru ünvana müraciət etmək lazımdır. Çox da maraqlıdır. Bizim dövrümüzdə belə rəngli, qrafikalı, dizaynlı kitablar heç yox idi. Nə eşidirdiksə, onunla yola çıxırdıq. Amma indiki uşaqlar çox şanslıdır bu əsnada. Qonaqlarımıza Çinara xanım və Elcan bəyə çox təşəkkür edirik. İşlərində uğurlar arzulayırıq. İnşallah ki, növbəti cildləri də dəstəklə artıq. Bir dəstək alaraq. Şad xəbərlərlə gələrik. İnşallah. Elə gələsiniz burada qeyd edəyərik. İnşallah. Biz isə reklamlara ayrılırıq, sonra davam edəcəyik.